Fransa'da pensiya yaşının 62'dən 64'e kaldırılmasını nəzərdə tutan mübahisəli qanun layihəsinə qarşı kütləvi tətillər və etirazlar keçirilir. Küçələrə axışan 1 milyondan çox fransalı ilə polis əməkdaşları arasında qarşı durma yaşanıb. Bildirilib ki, aksiya iştirakçıları 2030-cu ilə qədər pensiya yaşının qaldırılmasını nəzərdə tutan qanun layihəsinin geri götürülməsini tələb edirlər. Məlumata görə, ölkədə bütün neft ayırma zavodlarından benzin tədarükü tamamilə dayandırılıb. İctimai nəqliyyat iflic olub, məktəblərin əksəriyyəti isə bağlanıb. Bugün mübarizəmiz davam edəcək. Düşünürəm ki, bir neçə saatdan sonra ölkədəki gərginlik bir həddə çatacaq. Çünki etirazçıların sayı durmadan artır. Ümid edirik ki, sabah ədalətli qərar qəbul olunacaq deyə Yenilməz Fransa Partiyasının keçmiş deputatı Jean-Luc Mélenchon ölkəni bürüyən etirazlara münasibət bildirərkən qeyd edib.